Kızlar, Praga tortumuzun biskvitinin kəsimi bu şəkildə 3 yerə bölürük. Bıçağı tutma şəklinə fikir verin. Videoda hamısı görünür. Bıçağın uc hissələrindən iz qoyub, dərinləşdirib, dümdüz tortumuzu kəsirik ki, bizim tortumuz da dümdüz çıxsın. Bütün tortları belə kəsmək lazımdır əslində və tortumuzun içərisini kapuçino ilə, kofeli südlə, şirin südlə bu şəkildə və tək kofe ilə də ola bilər. Kofenin südə qatıb da islada bilərsiniz. Bir cərgə isladırıq, çünki biskvitimiz normal yumuşaq biskvit və kremi bu şəkildə içərisinə barmaq qalınlığında doldurub örtürük. Həmin bu kremdən tortumuzun üzəri üçün də hazırlaya bilərsiniz. Amma mən burada sizə tortumuzun üzəri üçün əlavə qaymaqlı şokoladlı krem hazırladım ki, bir tortda 2 krem öyrənmiş olasınız. Bu şəkildə üzünü streçləyirik tortun. Xaladenika qoyacağıq biz bunu. Dondurucuya qoyuruq əslində. Sabah gün çıxardıb üzərinə kremləyib, üzərinə sos vururuq.